Azərbaycanda ölkə əhalisinin 45%-ni təşkil edən uşaqlar, tələbələr, pensiyaçılar, sosial müavinət və ünvanlı dövlət sosial yardım alan şəxslər, hamilə və sosial məzuniyyətdə olan qadınlar üçün sığorta haqqının dövlət büdcəsi tərəfindən ödənilməsi nəzərdə tutulub. Bunu Xalq qəzetindən müsahibəsində İcbari Tibbi Sığorta üzrə Dövlət Agentliyinin İdarə Heyətinin sədri Zahir Əliyev deyib. O, hazırda İcbari Tibbi Sığortanın baza zərfinə 1829 adda tibbi xidmətin daxil olduğunu bildirib. Bunlardan 480-i ambulator, 677-si stansiyonar, 18-i ilkin səhiyyə, 6-sı təcili və təxirəsalınmaz tibbi yardım, 23-ü isə fizioterapevtik xidmətlərdir. Baza zərfi həmçinin 459 adda laborator müayinəyə və 166 adda həyatı vacib dəyəri yüksək olan xidmətlərə də təminat verir. Zahir Əliyev sözlərinə görə, 2020-ci ilin 1 yanvar tarixində qüvvəyə minən tibbi sığorta haqqında Azərbaycan Respublikasının qanununa əsasən icbari tibbi sığortanın xidmətlər zərfi 2 hissədən ibarət olacaq. Baza və əlavə hissələrdən. Baza hissəyə ilkin səhiyyə xidməti, təcili və təxirəsalınmaz tibbi yardım xidməti, əlavə hissəyə isə ixtisaslaşdırılmış tibbi yardım aiddir. Zahir Əliyev bildirib ki, baza hissədən Azərbaycan Respublikasının vətəndaşları, Azərbaycan Respublikasında daimi və ya müvəqqəti yaşayan əcnəbilər və vətəndaşlığı olmayan şəxslər istifadə edə bilərlər. Baza hissədən istifadə pulsuzdur və bu xidmətlər üzrə hər il adam başına 29 manat dövlət büdcəsi hesabına ödəniləcək. Xidmətlər zərfinin əlavə hissəsinə isə aid olan ixtisaslaşdırılmış tibbi yardımdan istifadə etmək üçün icbari tibbi sığorta haqqı ödənilməlidir.